zamanlar süfrəmizin adi menyusu idi o. Balıq kürüsü bol və ucuz, amma bu bir zamanlar idi. İndi isə balıq kürüsü bahalı delikates sayılır. Kürü deyəndə ağla nərə balıq gəlir. Bu balıq əsasən Xəzər dənizində olur. Nərə balığının kürüsü insan sağlamlığı üçün əvəzsiz qidadır. Faydası çox olduğundan qiyməti də yüksəkdir. 1 kiloqramı 1800 dollar, yəni qızıl dəyərində. Azərbaycan dünyanın ən bahalı kürüsündən gəlir əldə edən ölkələrdəndir. Bunun üçün nərə balıqları xüsusi təsərrüfatlarda yetişdirilir. İndi sizi balığın da, kürünün də bol olduğu məkana aparacağıq. Neftçaladakı balıq təsərrüfatına. Gəlin baxaq, balıqlar necə saxlanılır, kürü necə əldə edilir? Pörtləmə, dovşan böyrəyi, sarımsaqlı durna balığı başı, qara kürü, qırmızı kürü, xarici kürü də var. Badımcandan. İndi isə əksinədir. Süfrəmizdə balıq kürüsü gözə dəymir. Şadlıq saraylarında gördüyümüz isə Rusiya istehsalı olan ucuz kürülərdir. Məyər özümüz kürü istehsal etmirik, edirik. Amma bir qədər sonra. Neftçalanın Yenikənd kəndində balıq təsərrüfatı 5 ildir ki, fəaliyyət göstərir. Xəzərin sahilinə yaxın yerləşən bu müəssisə nəinki ölkəmizdə, dünyada da məşhurdur. Azərbaycanda kürü istehsalı ölkə iqtisadiyyatında əhəmiyyətli yer tutmağa başlayır. Son illərdə bu sahədə istehsalatı artırmaq məqsədi ilə strateji addımlar atılmağa başlayıb. Həmçinin Azərbaycanın kürü istehsalı sahəsində potensialının artırılması məqsədi ilə beynəlxalq təcrübədən və yeni nəsil texnoloji vasitələrdən də istifadə olunur. Elə əsas məsələ də yeni nəsil texnologiyalardır. Burada balıqlar təkcə şirin suda saxlanılmır. Müəyyən yaşa çatdıqdan sonra dənizin duzlu suyuna adaptasiya olunur. Balıqların yetişdirilməsi prosesi bir neçə mərhələdən ibarətdir. Qapalı su çevrəsi akvakulturada ümumiyyətlə də intensiv balıq yetişdirmək üçün xüsusi ən son müasir texnologiyaların istifadə olunduğu bir yerdir. Biz burada balıqların ilkin belə deyək, kürdən çıxma mərhələsindən artıq bir neçə ay və yaxud da il müddətinə qədər onların hər balıq növünə görə dəyişir, yetişdiririk. Müəyyən çəkiyə gəldikdən sonra biz onların erkək dişi cinsiyyətini müəyyən edirik və yaxud da onların o bioloji xüsusiyyətlərinə görə başqa su tutarlarımıza köçürürük. Azərbaycanın balıq təsərrüfatında əsasən bölgə balığı, kür nərəsi, rus nərəsi, kəlamo və çökə balığı yetişdirilir. Burada bizdə nohur təsərrüfatımız var, eyni zamanda bizim Xəzər dənizi sahəsində dəniz təsərrüfatı dediyimiz ərazimiz var ki, orada Xəzərin duzlu sularında artıq balıq yetişdirməmizə davam edir. Bir növ desək, balığı şirin suda, onların həyat siklinə uyğun şirin suda yetişdirib və daha həyatın daha sonraki mərhələlərində dəniz suyunda yetişdirməsini davam elətdiririk. Emala hazır olan balıqlar müəssisənin bu hissəsində saxlanılır. Onlar emal olunduqda kürüləri qablaşdırılır, ətləri isə satış üçün hazırlanır. Bütün bu mərhələlər keyfiyyətli kürü və balıq ətinin əldə edilməsi üçündür. Elə buna görə də balıq təsərrüfatının dünyanın dörd bir yandan müştəriləri var. Müəssisəni gəzərkən də bunun şahidi olduq. İtaliyalı sahibkar Diana Pascucci o qədər məsafəni kürünün dadına baxmaq üçün gəlib. Biz Xəzər dənizinin suyunda yetişdirilən və təbii məskunlaşmanın olduğu əraziyə yaxın istehsal edilən məhsulları almaqda maraqlıyıq. Azərbaycan balıq təsərrüfatında görülən işlərlə tanış olduq. Bu gözəl fermanı ziyarət etdik. Biz kürünün dadına da baxdıq. Həqiqətən əla keyfiyyəti var. Dadı Avropada yetişdirilən kürlərdən fərqlidir. Ona görə də biz bu kürünü İtaliyaya idxal etməkdə maraqlıyıq və ümid edirik ki, Azərbaycan balıq təsərrüfatı ilə birlikdə bu əməkdaşlığa başlayacağıq. Satışlar iki istiqamətdə həyata keçirilir. Nərə balıqlarının əti və qara kürüsü. İxrac bazarına gəlincə, 2024-cü ilin istehsal planında nəzərdə tutulmuş 2 ton qara kürü istehsalının əsas hissəsi ixrac bazarlarına yönələcəkdir. Bu bazarlar içərisində Amerika Birləşmiş Ştatları, Avropa Birliyi ölkələri,
Asiyanın inkişaf etmiş bir iki ölkəsi qeyd edə bilərik və bundan əlavə bizim ənənəvi bazar olan Birləşmiş Ərəb Əmirliyi təşkil edir. 2024-cü ilin ilk sifarişçiləri sırasında Almanya yer alır. Və əsas məsələ, balıq kürüsünün süfrələrimizdən qeybə çıxmasının səbəbi olan qiymətləri. İxrac üçün təklif etdiyimiz qiymətlər bölgə kürüsündə hər kilo üçün 1800-2000 Amerika Birləşmiş Ştatları dolları, Rus nərəsi, Kür nərəsi növlərində 1200-1500 Amerika Birləşmiş Ştatları dolları, sökə kürüsünün hər kilosu üçün isə 400 Amerika Birləşmiş Ştatları dolları kimi təklifimiz olur. Nərə balığının 1 kiloqramı isə 40-50 manat arasında dəyişir. Nərə əsasən yerli bazar. Qara kürü isə həm yerli, həm də xarici bazara çıxarılması üçün nəzərdə tutulub. Fermanın istehsal gücü nərə əti üzrə 30 ton, qara kürü istehsalı isə 2 tona yaxındır. 2026-cı il üçün hədəf tam istehsal gücünə çatmaqdır. Bu isə 200 ton nərə cinsli balıq əti və 10 tondan çox qara kürü istehsalı deməkdir.